Hələ ki hazırlıqdan götürdüm. Birazdan diş müayinəsinə gedəcəyik və evə qayıtmağa vaxtımız yoxdur. Biz uşaqlar Sumqayıtda hazırlığa gedilir. Biz sarayda yaşayırıq. Evə gedib qayıtmaq gec olacaq deyə 1 saat burada gözləyib sonra gedəcəyik diş müayinəsinə. Məhəmmədin dişini ölçü götürüləcək. Ona lazımdır plastinka. Çünki bunda dişdə əyriliyi var. Onları düzəltmək üçün plastinkaya ehtiyac var. Əlini də yox, prosta müayinə elətdirəcəyik, gələcəyik, belə. Sonra ola bilsin uşaqlar dərsə gecikdirər, özüm aparacağım dərsə. Sinif yoldaşlara baxmıyorum. Nə qədər istəyirsiniz baxın. Kimə salam demək istəyirsən? Sir. Like qoyun, comment qoyun. Subscribe edin. Şəkilləri seçirəm. Yanımda. Çox məsumca, heç nədən xəbərimiz yoxmuş kimi enerji dolu günə başlamışam. Burada da Məhəmmədə deyirəm ki, diyan şəkilləri çəkim. Məhəmmədin mənə göstərdiyi poz. Demək, bugün saat 12-nin yarısına doktor bizə vaxt yazmışdı ki, gəlin uşağın dişinin ölçüsünü götürəcəyik plastinka üçün. Biz də gəldik klinikaya, hansı klinikadakı bizə qeydiyyata yazıb. Orada resepsiyonumuza dedi ki, yox, bu günləri doktor bu klinikada deyil, başqa klinikadadır. Nəysə, dedim də çıxmışıq, gedək həmən klinikaya. Getdik klinikaya. Saat 12-nin yarısı bizə deyib vaxt. Saat 12-də doktor hələ yoxdur. Mən də dalbadal zəng vururam. Axırda girmişəm içəri misli sıraya deyirəm ki, axı bu uşaqlar gecikirlər, dərsə getməlidirlər. Deyir ki, müdiriyyətin yanındadır. Üstündən 15 dəqiqə keçəndən sonra doktor gəlir. Bizdən sonra yazılan xəstələri qəbul edir ki, 5 dəqiqəli idi. Bunların işi... Mən də dedim ki, doktor, əgər gec olacaqsa biz gedək, bizi başqa günə yaz. Dedi, yox, 5 dəqiqə işim var. 5 dəqiqə dedi, mən də düşündüm ki, taksinin gəlməyi də 5 dəqiqə olar. Mən də taksini yığdım. Taksi gəldi, 5 dəqiqə keçdi, taksi gəldi, amma hələ biz müayinəyə girməmişik. Takside zəng vurur, dedim, gözləyə bilərsiniz, sağ olsun, gözlədim. 1-20 dəqiqə işləmiş, müayinəyə girməyimiz azmış kimi. Doktor baxdı, dedi ki, mənim ölçü alətləri bugün burada deyil, sizi başqa günə yazıram. Biz də heç nə olmamış kimi oradan çıxdıq. Taksi ilə qayıtdıq evə. Həmin taksiyə dedik bizi gözlədi. Uşaqların paltarını dəyişdik və oradan çıxdıq, gəldik məktəbə. Və uşaqlar da səhər evdən ac çıxıblar. Onlar yuxudan duran kimi zavtraq eləmirlər. Nəysə ki, mənzərə gözəl idi. Gözəl mənzərədə komfortlu taksi ilə təzələnən dərsə qayıtdıq. Mən də uşaqlara yemək aldım. Yemək zakaz elədim Papa-John'sdan. Çünki nə zavtraq eləmişdilər, nə abed eləmişdilər. Çöplü soğuk və su da qoydum ki, uşaqlar dərsdə yeyərlər. Mən belə bir qərara gəlmişəm. Hələ ki, ingilis dili dərslərimi saxlayacağam. Nəyə görə? Çünki həftədə 3 dəfə til dərsinə gedirəm, 3 dəfə də ingilis dilinə gedirəm. Yəni demək olar ki, bütün gün evdə olmuram. Məsəl üçün, bax, bugün əlində dərsdən götürməliyəm. Özüm çıxıram, mən çıxandan sonra saat yarım boş vaxt. Mən o vaxtda halbuki evdə hər hansısa bir işimi görə bilərəm. Amma görə bilmirəm. Nəyə görə? Çünki uşaq dərsini götürməliyəm. Evə gəlib qayıtmaqda bizim bütün hər şeyimiz Sumqayıtdadır. Biz özümüz sarayda qalırıq. Bir də bunu qeyd edim ki, biz burada yəni müvəqqəti yaşayırıq. Bura bizim daimi yaşayacağımız ev deyil. İnşallah evimizi dəyişdirəcəyik. Sadəcə hələ ki binamız istifadəyə verilməyib. Ona görə hələ ki burada həyət evindəyik. Amma bu demək deyil ki, yəni müvəqqəti yaşayırıq deyə bu evə baxmırıq. Yox, bu evi inşallah remont eləyəcəyik və o videolarda sizlə bölüşəcəm. İngilis dili səviyyəmi mən özüm evdə işləyərək, öz materiallarımla işləyərək A1-dan A2 orta levela qədər gətirib çatdırmışdım. İndi də sağ olsun müəllimə çox kömək edir. Yəni yaxşı müəllimədir, müəllimədən razıyam. Amma ki yəni çatdırmıram. Məsələn 2 həftədir eyni mövzunun üstündə qalmışam. Çünki mən öyrənmirəm, müəllim də deyir ki, haqlı olaraq deyir. Yəni bu qayda qanun da belədir ki, düz də deyir ki, öyrənməmiş o birisi dərsi keçmirəm. Və mən də dərs öyrənmirəm deyə artıq 2 həftəmi itirmişəm. Yəni itirmiş sayıram çünki öyrənməmişəm. Belə, yəni buna görə ingilis dilini saxlayacağam. Evdə biraz porядка yaratmaq üçün. Məsələn, evi sərgiyə salmışam. Sonra namalıyam, silməliyəm. Paltarların yarısını yığmışam, yarısını sərmişəm. Qalanda atıb yumalıydım, amma yuya bilmirəm. Çünki indi evdən çıxıram. Hətta gecikirəm belə. Amma dedim ki, səhərdən çox ayaq üstəyəm, bir satan çay üçün sonra çıxım. Yəni, ingilis dilini saxladığıma biraz təəssüflənirəm. Saxlayacağıma biraz təəssüflənirəm. Amma düşünürəm ki, özüm evdə hələ ki davam elətdirərəm. Biraz işlərimi porядка qoyub. Bəlkə uşaqlar məktəbə bitirəndən sonra iyun ayının 4 əlinin buraxılışıdır. Bəlkə ondan sonra boş olarıq. Hələ yolda gələndə bunlar azmış kimi. Paltarım da ilişdi, açıldı, tikiş yerindən ilişdi, cırıldı.
işıq sürəti ilə yemək hazırlamışam. Bəlkə yarım saata doğa hazırlanım. Bir də ki, badamcan qızartdım. Uşaqlar yedilər. Nəysə, hələ macəra bu ilə bitmədi. Getdim, iynə sapı tapdım çöldə, tikdim ilişən yerinə. Gün içində o qədər ora-bura qaç heç nə yeməmişdim. Mən şirniyyat sevmirəm, zavtaq da eləməmişdim, abed də eləməmişdim. Nəysə. Dedim ki, bir stəkan çox susuzam, bir dənə su alım. Suya da baxmamışam, almışam. Açıram su içməyə ki, su qazlıymış. Qazlı su içməyi də çox sevmirəm. Nə sizin başınız ağrıdım? Günün belə dolu, macəralı, bol-bol hər şey var idi günümün içində gözəl və mənfi və müsbət şeylər oldu. Gün sonunda bu yaşadıklarıma baxıb 3 reaksiya verə bilərdim. Birincisi heç bir reaksiya verməyib həmin anda gördüyüm işlərə fokuslanmaq ki, bu ən mükəmməl reaksiya olardı. İkincisi, bu nədir mənim başıma gəlib? Görəsən üstümdə göz nəzər var, nə bilim belə falan filan bir neçə nəfərlə danışıb bağlaşma qurmaq. Eyni hadisəni dəfələrlə kimlərəsə danışmaq ya da ki, hadisənin gözəl yerlərindən zövq almaq. Bu arada Ruslanın da axşam yeməyi bu oldu. Açıq biraz vicdan əzabı çəkdim ki, kocam bütün gün işləyir, gəlir yediyi yeməyə bax. Amma sonra dedim ki, yox, o qədər də pis deyil. Gün sonunda isə zövq aldığım şeylərdən biri uşaqlara isti yemək zakaz elədim və evdə yeməyə, abed yeməyə imkanları olmasa da ən azından dərsdə isti, xoşlarına gələn yemək yedilər. Məhəmməd, bu nədir? Cüz. Burada nə gəzir? Çatlamın əliyim. Sən niyə Səccaddan gəlmək istədin ki? Başlıyorum. Sağ ol Səccad, payın artıq olsun. Gəzin də alça ye. Alça ye. Şirin alçadır. Ruslanla çaya gedirik. Bu şəkildə görünürəm. Əslində bunlar ayrı-ayrıdır. Bilməm, diqqətlə baxanda rəngi bilinir. İçədən gəlməz. Onu da prosta üstünə atmışam. Bilməm, hava soyuq olar, olmaz. Belə. Necə görünürəm? Bu arada niyə çaya getdiyimizi qeyd eləmək istəyirəm. Deməli, biz Allahından ciddi söhbət eləyə bilən insanlar deyilik. Mən fikrimi toplayıb bir problemli məsələni danışa bilmirəm. Yoldaşım da məsələni həll eləmək üçün ciddi qala bilmir. Ya zarafat eləyirik, ya dalaşırıq, ya da uşaqlar dəqiqədə gəlir, nəsə deyir, söhbətə müdaxilə eləyir, nəsə məndən istəyirlər, gedirəm, gətirəm, söhbət yayılır, dağılır. Onsuz da dağınaq danışırıq. Biraz da elə ki, təkan vermiş olur uşaqlar. Ona görə gedib bir yerdə baş-başa oturub bir məsələmizi həll eləyirik, sonra çıxıb gəlirik evə. Eynilə də bugün. Zakaz eləmişsən. Mən bunu, mənim zakaz elədiyim şeyi yeyirsən. Var elə. Şükür Allah'a.